Azərbaycana rəsmi səfərə gələn İraq prezidenti Əbdüllətif Camal Rəşidin rəsmi qarşılama mərasimi olub. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı meydanda İraq prezidentinin şərəfinə fəxri qaravul dəstəsi düzülüb. Azərbaycan Prezidenti İlham Əliyev İraq Prezidenti Əbdüllətif Camal Rəşidi qarşılayıb. Qaravul farağa, soldan qarşılamaq üçün, qarulla, ol! Fəxri Qaravul dəstəsinin rəisi İraq Prezidentinə raport verib. Cənab İraq Respublikasının Prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaravul düzülüb. Qaravul rəisi polkovnik leytenant Quliyev. Dövlət başçıları Fəxri Qaravul dəstəsinin qarşısından keçiblər. Prezident Əbdüllətif Camal Rəşid Azərbaycan əsgərlərini salamlayıb. İraq Respublikasının və Azərbaycan Respublikasının dövlət himləri səsləndirilib. Azərbaycan nümayəndə heyəti İraq prezidentinə, İraq nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim olunub. Fəxri Qaravul dəstəsi hərbi marşın sədaları altında Azərbaycan Prezidenti İlham Əliyevin və İraq Prezidenti Əbdüllətif Camal Rəşidin qarşısından keçib. Dövlət başçıları rəsmi foto çəkdiriblər. Daha sonra Prezident İlham Əliyevin İraq Respublikasının Prezidenti Əbdüllətif Camal Rəşidlə təkbətək görüşü olub. Ölkə liderləri geniş tərkibdə də görüş keçiriblər.